Biz yeni gözellikler, yeni podiumun güzel kolleksiyası podium severler için təqdim edirəm. Belə bir dəst gəlib, belə bir piton printleriyle çok güzel bir dəstdir. Material, belə bir İtalyan trikotajı hazırlanıb yeni kolleksiya. Baxın, düymələr knopkayla açılır. İçindən bir köynək giyinə bilərsiniz, kofta giyinə bilərsiniz. Elə öz üst pencəyini de köynək kimi də istifadə edə bilərsiniz. Düşünürəm, ayrı qəhvəyi şalvarlarla, ətəklərlə də çox zövqlü görünəcək bu üst. Eyniklə də düz qələm ətək, başqa bir şalvarlarla, başqa bir koftalarla kombin edəcəyiniz. Hətta deyərdim ki, qəhvəyi qısa dəri gödəkçələrlə də kombin edəcəyiniz gözəl bir dəst izləyiniz, xanımlar. Ölçülər 42 ölçüdən 50-52 ölçüyə qədərdir bu gözəllik podiumda. Növbəti dəstə keçid alıram. Növbəti dəstimiz də belə bir retro stildə, belə bir Chanel obrazında 60-70-ci illərə aid olan bir vintage üslubda gözəl bir dəstdir. Dəstimizin gördüyünüz kimi həm kəmər, həm qalstuk formasında istifadə edə biləcəyiniz dekoru var. Material, baxın, belə bir vafli parça növündən. Belə bir gözəl bir parçası var. Dekoru və zamoku. Zamoku yaxanı açır, bağlayır. İsteyen xanım kiçik belə bir açıq da istifadə edə bilər. Bağlaya da bilər. Çox əla, çox zövqlü bir dəstdir. Ayaqqabılar seçə bilərsiniz, botlar seçə bilərsiniz zövqlə. Belə bir gözəllikdir. İndi isə kürəyini sizə göstərim. Kürəyində də baxın, belə bir işləmə var. Əlan əlası dəstlərdir podiumda. Çox zövqlə, çox gözəl hazırlanmış dəstlərdir. Plaş altına. Kurtka ilə, gödəkçə ilə, dəri gödəkçə ilə, pencə ilə. İstəyərsiniz işə giyinərsiniz, istəyərsiniz çıxışlara giyinərsiniz. Çox əla dəstlərdir. Və qarşıda payızla bərabər qışı sizə gətirmişik. Qışın da ən gözəl dəstlərindən biri. Ultra dəbli, gənc kilolarımız üçün Evro stildə. Belə bir tafta, boxe stilində gözəl belə bir ətəkdir. Baxın, formaya zövqlü hazırlanıb. Applikasiya güllərlə. Tafta parça üzerinde çok maraqlı belə bir burada dikkat yetirsəz belə bir dekoru var. Həm razrez yarıq formasında. Üstündə də belə bir özünün sweatshirt stilində sweateri var, hoodie stilində. Çok gözəl, çok zövqlü belə bir dəst ansambldır. Hansı ki ultra modlu xanımlarımız üçün. Siz hündür, köbut botlarla traktor formasında olan botlar bu ildə dəb olacaq. Kombin edersiniz, çok zövqlü görünəcək. Crosslarla kombin edersiniz. Gözəl gödəkçə balonka dutularla kombin edersiniz. Qışa tam damğasını vuracaq. Son kolleksiya. Yalnız və yalnız tək ünvan podiumda. Təqdim etdiyim gördüyünüz kimi hər xanım tərzi var. İstər elegant, istər klasika, istər ultra dəbli xanım obruzları. Yetər ki, gəlin bu gözəlliklər bizim dəbli kolu xanımlarımız üçün podiumdan sizlərin olsun.